Sadiqov, hər iki futbolçu irəli xəttdə komanda yoldaşından ötürmə gözləyirlər və Rəşad Eyyubov istiqamətində ötürmə çatmasa da Rəşad Sadiqov topu ələ alır. Antonov yerinə qalır və penalti. Və penalti Rahil Məmmədovun hərəkətinə Rauf Cəbbarov penalti qiyməti verir. Təkrar izləyəcəyik. Qismət Aliyevə nəsə tapşırıqlarını verir. Təkrar izləyək. Ramos, Erik Ramos, Alexey Antonov'a karşı kobud oynamışdı mı? Tuttu, çiğninden tutup dartdı. Təkrara baxanda bu aydın görünür. Gay, yoksa Agil Məmmədov, Alexey Gay, gol! Gol, Qəbələn Sabahçı! Golun təkrarını bir daha izləyirik.